Salam dostlar. Bu günləri ayın 29-udur. May ayının 29-u 2016-cı il. Hər mən gəlib Şuxovda yerləşən Iceberg ailəvi istirahət mərkəzinin yanına çata bildim və bu gün burada Love Spring Festival baş tutacaq inşallah. Saat hələ ki 1-ə qalıb 10 dəqiqə. Gedək görək vəziyyət nə yerdədir. Artıq Iceberg-dəyim. Hazırlıq işləri gedir. Saat 16:00-da başlamalı tədbir. 3 saatdan sonra tədbir deyəndə ki festival. Şalvarı filir, bir hissəsi durur. Yenə hələ ki burada bir iş görünür mənəm. Mən də uşaqları qoşacağam. Uşaqlarda hamısında yüksək əhval-ruhiyyə var. Əminəm ki, bu gün möhtəşəm bir festival alınacaq. İlk dəfədir ki, Azərbaycanda sevgi festivalı keçirilir. Yaz sevgi festivalıdır. Hava əladır. Əsl yay havasıdır. Baxmayaraq ki, Love Spring Festival adlanır. Bir də ki, uşaqlara kömək edir. Dartdaydı. Sərin kola da verdi. Səbə vəziyyət nə yerdədir? Artıq 3-5 dəqiqə qalıb, rəsmi olaraq festivalın açılışına 1 saat qalıb, hazırlıqlar tam sürətlə davam edir. İstidir, çox istidir, bilmiyorum, neçə dərəcə istidir var. Yaxşı külək var, stendlər qurulur, hər kəs bir tərəfə qaçır, hər kəs bir işlə məşğuldur. Çox şən hava var. Biraz külək var, amma yaxşı. Biraz yox, biraz yox, hətta deyərdim ki, babat külək var. Ümidvaram ki, festival əla alınacaq. Çünki hamı çox ürəklə, istəklə, məhəbbətlə yanaşır festivala. Hamısından çox baş qarşı olandır. Tədbirin təşkilatçısı Aytən Əliyevadır əlbəttə ki. Hər kəs onu bir tərəfə çağırır, hər kəs bir söz soruşur. Siz nəyin edəsiniz tədbirdə? Biz şarj əslində rəssam olaraq şarj işləyəcəyik gənclərimizə geçək. Maraqlı, qeyri-adi belə nüanslardan baş təqdim edəcəyik. Sonra gözəl xanımlarımız, bəylərimiz, xanımlarımız, onların üzlərini vəziyyəyik, yeni görkəm verəcəyik.
zaman da öz işimizi tamam almış olalım. Hədət xanım, siz Yaz Sürpriz Festivalında nə təqdim edəcəksiniz festivalın iştirakçılarına? Nəyi? Challenge. Challenge. Challenge-lər nə üçündür? Qiymətləri münasib olacaq? Bəli. Özünüz hazırlayırsınız bunları? Bəli. Birinin hazırlanmasına nə qədər vaxtınız gedir? Ən belə deyim, sadə hazırlanan challenge-sinə nə qədər vaxt gedir? 15-20 dəqiqə. Nə satacaqsınız tədbirdə? Bolbollar. Bunlar da əl işidir də, bu da başa düşür. Dinin hazırlanması təxminən nə qədər vaxt gedir? 3-5 saat. 3-5 saat. Qiymətləriniz necədir? Münasibdir? Yoxsa baha qiymətə satacaqsınız? Yox, münasib. 1 manatdan başlayır. Ən qiymətlisi, bahalısı hansıdır? Neçədir? 10 manat. Əl işi üçün məncə pis deyir. Pul verməyə dəyər. Siz gündəlik satacaqsınız tədbirdə. Alan olacaq. Əminəm ki, alan olacaq. Neçə satacaqsınız? Ən ucuzu, ən qiymətlisi? 19.90. Yəni sizdə net qiymətli. Doğru olsun. Qaytar, nə deyə bilərsən? Hazırlıqlar nə tər gedir? Tədbirin aparıcısı Tural Ozan olacaq. Tural, nə deyə bilərsən? Tədbirdə bağlı, nə deyə bilərsən? Tədbirdə bağlı, nə deyə bilərsən? Tədbirdə bağlı, sevgi festivalı falan ki, çox yaxşı keçir. Maraqlı keçir. Ən azından, sonra onlar yaşında. Və bir sözün hələ əvvəldə ki, demək istəyir, hələ süper olacaq. Gələk qalibimiz kim olacaq?
Görsəsindən yoxsa? Al, biz sizə gəlsin gözəlik. Təbriklər var, güldür. Necəsən? Festival necə keçir? Festival super keçir, çox əylənirik. Biz ondan da içirik bu arada. Şəkil çəkdirək indi smiley-lə. Mən hədiyə etmək istəyirəm. Malib. Mən gedirəm basenin öbür tərəfinə, Rəvan Bəşirovun yanına dəvət eləmişəm. Amma belə olub ki, o gəlib, mən özü ilə görüşə bilməmişəm. İndi tapacaq onu. Rəvan, nədədir festival? Hələ ki, bilmirəm necədir, 10 dəqiqədir gəlmişəm. Yəni, yalandan burada tərifləyən deyiləm. Saat, görüm, 1-2-3 saat ərzində yaxşı olsa, yəqin ki, yaxşı olmalı olmasa, 10-10-4 başlar. Yaxşı olar, yaxşıdır. Amma hava yaxşıdır. Sevgi festivalına ailə uşaqla gələrlər. Bəli, razıyam. 5 manat və 5 dəyə lazımdır. Və biz...
belə. Həminən ki, məktəb illərindən hərcəsə məlumdur boyun. Nə olub? Nə olub sizə? Aparası demişəm, 1990-cı illərdən boyun var. Qardaş, dünyanın axı görür ki, davam edin. Bir sonra qalıp durun. Ay xanım, otur. Kim oturacaq bura? Aha, qardaş. Qardaş oyunu tərk edir. Olanlara hədiyəmiz sındırdığınız sonun ayağını. Tamam edirik. Artıq bir neçə saatdır ki, sürprizim varın təşkil edədik. Yaz Sevgi Festivalı başlayıb. Festival davam edir hələ ki. Gənclərin bir hissəsi orada yarışmada iştirak edirlər. Bir hissəsi dəniz qırağına düşür. Bir hissəsi tədbirin təşkilatçılarının təqdim edədiyi yeməklərdən, sulardan, düşünüyyatlardan, hər nə varsa orada dəqiq tatırlar. Allah verəndir. Bəli, Allah verəndən yer içir. Hər kəs bir istirahat edir. Kəsən mənim üçün tədbirin ən möhtəşəm tərəfi ondan ibarətdir ki, dəniz qırağındadır. Çünki dənizi çox sevirəm. Qıran havası yaxşıdır. Həsusən mən dəniz havasına görə istirahat edirəm. İtaliyaya bir həftəlik Yes Travel-dan kupon qazandı və nümayəndəsini dəvət edirik bura. Gəlsin kuponu özü təqdim eləsin. Otel, səhər yeməyi, daha sonra ekskursiyalar bu qiymətə daxildir. Qalibimizi bir daha təbrik edirəm. Çox sağ olun, xoş istirahətdə. Təşəkkürlər Yes Travel-a və təşəkkürlər, təbrik edirik qalibimizi. Uğurlar sizə bir həftəlik istirahət boyunca. Festivalında aksiyon kesilir. Sevgi kuşu bir 32 bir kuş satılır. Hal-hazırda aksiyonu gedir.
Başlanğıc qiymət 25 manat oldu. 32 AZN, Zahar bəy. 32 AZN-də dayanıb. Adın deyin, həmin şəxsin. Görək yekun qiymət nə olacaq? Hansı masa? Həmin bu quş, sevgi quşu adlanan quşa. 8! Auksiyonda son qiymət olaraq 50 6! 50 manat təklif ediblər. 5! 5-dən 1-ə qədər sayırlar, geri sayım gedir. Əgər 50 manatdan artıq pul təklif edən olsa... Rəfil, alqışlarınızla! Bəli. Satı oldu, Nazim bəyin oldu. Nazim bəy... Səhət olmasa... Nazim bəy adında bir festival iştirakçısı... Sənəyə doğru gəlir. Quşu 50 manata aldı. Saat 9-a qalıb, festival hələ də davam edir. Təəssüf ki, mən getməli oldum, festivalı biraz vaxtdan əvvəl tərk etməli oldum. Nə deyə bilərəm festival barədə? İlk sevgi festivaldır bizdə. Maraqlı keçdi. Mən əminəm ki, növbəti festivallar keçiriləcək, sürprizim var tərəfindən keçiriləcək festivallar bundan da maraqlı olacaq. Çünki burada olan çatışmazlıqlar orada artıq olmayacaq və bura gələn insanların sayı da daha çox olacaq. Ömrülükdə maraqlı idi, oyunlarla maraqlı idi və mən istərdim ki, gələn dəfə bu sevgi festivallarında diqqət daha çox cütlüklərə yox, ümumilikdə gələn insanlara ayrılsın. Çünki burada daha çox cütlüklərə üstünlüyü verildi. Bu da normaldır, çünki adı üstündə sevgi festivalı adlanır. Belə, pis deyildi, bəyəndim festivalı. Hətta yaxşı idi, ilk dəfə üçün çox yaxşı idi festival. Xüsusilə də dance ground olmasını çox bəyəndim. Belə, hələlik özünüzə yaxşı baxın. İnşallah növbəti videobloglarımızda görüşərik. Sağ olun. Sevgili sizlər, niyə çağırmışam? Festival bitdi, biz festivaldan çıxmışıq, hazırlaşıb Şıxovdaydı, hazırlaşıb üzü şəhərə doğru gedək. Rəvan sağ olsun, bizi şəhərə qədər aparacaq. Sizə öylə zənnedir. Yox, sağ olsun, Rəvan bugün bizə çox dəstək oldu. Minnətdaram, düzdür. Gələndə biz Uber-lə gəlməli idi, belə olur ki, hər kəsin telefonda bir problem istəyir. Mən də Uber-ə qoşulma niyyətim var əsizlə. Mən də deyirəm, Uber-ə qoşulma niyyətim var. Niyyət olaraq qalam sadəcə. Yox, istəyirsə, yox, hələ çox ciddi ödəmək istəyirsə, ödəyə bilərsiniz. Ha, o mənə də Uber-ə qoşulma. Başa düşdüm. Məncə bu qədər kifayət eləyə, artıq yolumuza davam eləyəm. Hepimiz. Sağ olun.